Gəncədə qısqanc kişi cinayət törədib. Hadisəyə səbəb TikTok sosial şəbəkəsindəki yazışma olub. İttiham aktına görə bir nəfər 35 yaşlı Seymur Mirzəyevin həyat yoldaşına TikTok sosial şəbəkəsində mesaj yazaraq əxlaqsız təklif edib. Seymur müəyyən edib ki, həmin mesajı yazan özünün sinif yoldaşı Rəşiddir. Buna görə də o Rəşidi idarə etdiyi avtomobilə əyləşdirərək yazdığı mesajı göstərib və gözünə zərbə vurub. Sonra ard-arda Rəşidin sifətinə yumruqla zərbələr endirib. Seymur bununla kifayətlənməyərək avtomobildə saxladığı bıçağı çıxarıb. Rəşid isə özünü qorumaq üçün əli ilə bıçağın iti yerindən tutub. Nəticədə bıçaq onun barmaqlarını kəsib. Bundan sonra isə zərərçəkən avtomobildən düşərək qaçıb. Faktla bağlı Seymur Mirzəyev saxlanılıb və onun barəsində cinayət işi açılıb. Təqsirləndirilən şəxs isə bildirib ki, arvadı ilə ikisi bir telefon işlədir. Onun sözlərinə görə yoldaşının həmçinin TikTok sosial hesabı da yoxdur və ona məxsus hesabından istifadə edir. Seymur Mirzəyev qeyd edib ki, Rəşid onun sinif yoldaşı olmaqla yanaşı, həm də qonşusudur. Avtomobildə ard-arda Rəşidin üzünə vurmaqla bıçaqla ona zərbə endirmək istəyib, lakin bıçaq Rəşidin əlini kəsib deyə zərər çəkən maşından düşərək qaçıb. Seymur Mirzəyev əməlindən peşman olduğuna, zərər çəkənlə barışdığına və körpə uşağının olmasına görə məhkəmədən bağışlanmasını istəyib. Gəncə şəhər məhkəməsinin qərarı ilə Seymur Mirzəyev barəsində 7 ay 22 gün müddətinə azadlığın məhdudlaşdırılması cəzası verilib.